可以也计算了，什么也的谁，那个是什么的那个二姐去治病的。搞到什么奶奶的二姐去治病的，你的心里头却也计算了，你还是出手什么？ettiler, bunu Allah'ın zatı için ettiler. Ben 2013. yıldan dermanlarla bağlı devlete müracaatler edilmesin. 2003. ameliyattan sonra da bana devlet sahip çıkar. Devletin kaygısı üzerimde onlar devlet kürmeyle. Ahir işte yeniden ince hal hazırda testlerinden eziyet çekilen hiçbir yenilerin hastalığına ait olmayan bir vatan merkezi hastalanasında itibari bir kısım ortağının balansında olan bir hastalanada yerleştirilmiş hem de azdı ki çok pilot vergiyetti ki hemen hastalanada nenin malice için ne bir mütehessiz var ne de nene malice, düzgün malice, aharılmak için lazım bir hizmet gösterilir. Geldiği vaziyete intihar yani bu yıllar sonra itibari ki bu mutanın davansız ama yıllar sonra merkezi hastalanmasında da benim hastalığıma uygun mütefessizime olmadığı halde ben ne cür malice olup sağlayabilirim. AGS organlar ötürü ötürü oyunu oynuyor. Bana da yani vicani müraciyetlerine, ailenin müraciyetlerine vicane yanaşılır. Ve o zaman da burada ölürüm. Yani ki, adi vatandaşların köleğiyle ayakta kalmışan onların desteğiyle, köleğiyle devlet tarafından yani bir elinlere benim gibi imkansız vatandaşları gösterilen kayda kurulumu vakit yanaşıları sağlık, sağlamları hiç kimin niyetine değil. Səhiyyə sahəsində çox ciddi islahatlar aparılır və ümid edirəm ki, hər halda qərar qəbul edilib ki, gələn ildən biz icbari tibbi sığorta sisteminə keçəcəyik. Biz bir neçə şəhərdə pilot layihələri icra etdik və bu layihələr çox müsbət nəticə verir. Bəli, bəli. Xanım, gepatit V nə vaxt aşkarlanıbdır? Yenilik təzəlikdə yoxsa? Bilmədim, indi bizə məlumat verdilər. Yəni, gepatit B-də aşkarlanır. Gepatit B-də bilirsiniz. Xanım, üzr istəyirəm, o gepatit B-yə qaraciyər sirrozundan əziyyət çəkirdi. Əməliyyat olundu, sadəcə gepatit B onunla da qanından çıxıb gedibdi. Hal-hazırda yoxlanıbdır, aşkarlanıbdır, yoxsa yox? Bəli, də aşkarlanıb, bizə dedilər ki, gepatit B-dir. Bu... Xəstəxanada məlumat verdilər ki, gepatit B-dir. Siz bilmirdiniz, sizə deyilməyib ki. Xanım, heç onu əvvəllər gepatit B-yə idi, bəli, qaraciyər köçürüldü, sirrozuydu. Qaraciyər köçürüləndən sonra həmin analizlərdə pozitiv çıxmırdı. İndi bu dəqiqə danışdım xəstəxana ilə. Bizə oradan bildirdilər ki, xəstədə gepatit B-də aşkarlanıb. Gepatit B-də özür bilirsiniz, əgər olursa dövlət proqramıdır. Ona görə də o xəstələri Semaşqaya göndərilir. Yəni xəstəxana sizə göndəriş verilir. Oranın baş həkimi ilə də Semaşqanın baş həkiminin danışılıb qəbul olunur. Göndərilir xəstəni Semaşqaya ki, o müalicəsi artıq orada davam eləsin. Xanım, üzr istəyirəm, oranın həkimi də danışılıbdır. Oranın da heç bir qaraciyər dəyişdirmə çox dedilər ki, ağır prosesdir. Qaraciyər dəyişmiş xəstələndə biz götürə bilmirik axı. Onların özü... Artıq indi indi danışım da xəstəxana ilə. Baş həkim danışır Simaşqanın baş həkimi ilə. Onlar xəstəni qəbul edirlər. Valla bizim özümüz də həmin həkimlər də deyirdi ki, qaraciyər dəyişiləndən sonra bura risklidir. Yəni onu gətirib biz bura helə deyirdilər. İndi məlumat verildi. Bu dəqiqə siz zəng eləndən sonra mən xəstəxana ilə danışdım. Oradan icə mənə məlumat verdilər. Özü Elçin də deyir ki, Elçin mənim deyir ki, sizin hamınıza da məlumat verilib bu barədə. Nə vaxt verilibdir? Bəs mənə xəbərim yoxdur, xanım. Mənim... Ha, bax, belə, yəni, yaxınlaşın onda Elçin müəllimə, yaxınlaşın xəstəxanaya. Deyin ki, bəs belə belə, göndəriş verilir Simaşqaya, xəstəni qoy göndərsinlər Simaşqaya. Yəni, gepatit orada malicə olunurdu, yəni orada getməlidir, davam olunmalıdır. Qaraciyərində amma ciddi problemlər var idi. O sirroz həmin vaxtda orqan dəyişəndən sonra bundan həmin gepatit bir şey olmuşdu. Biraz öncə də həkimindən danışdım, niyəsə həkimindən. Heç mənə deyilməyib ki, bugünə qədər bu adamda gepatit bir dəqiqə dedi mənə. İndi dedilər. İndi dedilər. Mən bilmirəm, nə vaxt aşkarlanıb qalıb, nə indi dedi ki, gepatit B-si var. Heç nə oldu, xanım. Çox sağ olun. Bir də qarındakı aseti boşaltmağa görə, kömək olunar görə.
xəstəxanada necə deyirlərsə, onlar özləri bilirlər, sizin xəstəniz. Ona görə Elçin müəllimə yaxınlaşın, mümkün olsa eləyir. Onlar bu dəqiqə deyirlər ki, bu xəstə hepatitli olduğuna görə Semaşqaya göndərməlidirlər onu. Valla elə nə vaxtdan da heç qəbul eləmək fikirləri yox idi. İki, nə bilim, nədir, nə deyil. Vallahi qəbul eləmək fikirləri yox idi, deyəndə ki, bir aydan çoxdur xəstə orada yatır. Aydan, ayın 21-idir, 22-sindən də elə orada yatır xanım da. Bir aydan çoxdur yatır, yəni bacardıqları köməkli göstərirlər də. Lazım olan bütün müayinələr də olunur. Lazım olan bütün müayinələr olunur, hə? Oldu xanım, çox sağ olun, minnətdaram, çox sağ olun. Nə oldu, buyurun, sağ olun.